Avqustun 21-ci saat 10-radələrində mina təmizləmə işləri ilə məşğul olan şirkətin üç əməkdaşının Füzuli rayonunun işğaldan azad edilmiş Qaraxanbəyli kənd ərazisində piyada əleyhinə minaya düşmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Füzuli rayon prokurorluğundan verilən məlumata görə, araşdırmalarla müəyyən edilib ki, 1990-cı il təvəllüdlü Yadigar Şükurov, 1991-ci il təvəllüdlü Rövşən Əlisadə və 1976-cı il təvəllüdlü Qılman Hüseynovun qeyd edilən ərazidə mina təmizləmə işləri həyata keçirərkən piyada əleyhinə minaya düşmələri nəticəsində Şükürov və Əlisadə müxtəlif dərəcəli bədən xəsarətləri alıb, Hüseynovun isə sağ ayağı amputasiya olunub. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, məhkəmə tibb ekspertizası təyin edilib, digər prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı Füzuli rayon prokurorluğunda araşdırma aparılır.